1995-ci ilin 16-17 mart tarixi artıq illərdir ki, mənim yaddaşımda qana bulaşmış Novruz bayramının sonuncu çərşənbəsi kimi qalıb. Həmin hadisənin ən böyük itkisi isə Dağlıq Qarabağ müharibəsində Azərbaycan ictimaiyyətində böyük hörmət qazanmış Rövşən Cavadov oldu. Martın 16-sında Rövşən Cavadovun Amonun qərargahına gəlməsindən sonra hadisələr faciəyə doğru inkişaf etməyə başladı. Həmin gün Amon ləğv edildi. Rövşən Cavadov isə Daxili İşlər Nazirinin birinci müavini vəzifəsindən azad edildi və Elçin Əmir Aslanovun Qazax və Axstafadakı dəstələrinin ləğv olunması barədə qərar qəbul edildi. Amonun 60 metrliyində yerləşən hökumət postuna əlavə hərbi texnika gətirildi. Bu arada Amon komandiri Nizami Şahmuradov və onun müavini Cəfər Cəfərov prezidentlə danışıqlardan qayıtdılar. Mənə dedilər ki, bu Amonun komandiri Nizami Şahmuradov və onun müavini Cəfərov gəliblər aparatdadılar. 1-2 saatı da bizim aparatdaydılar və çox istəyirlər ki, mən onları qəbul edim. Mən hesab etdim ki, indi bunları da qəbul etsəm, bəlkə bu da xeyir verər. Mən axşam saat təxminən 10 radələrində ola bilər, onun yarısı idi, nə idi? Bunları qəbul etdim. Nizami Şahmuradov və Cəfərov. Saat yarım tanışdım, bunları hər şeyi başa saldım, imkan dairəsində. Orada bunlar çox cəhd etdilər ki, siz bir təhər eləyin ki, Amonun adı qalsın, nə bilim, bir başqa bir dəstə, heç olmasa 100 nəfərdən ibarət filan. Mən dedim, bilirsiniz, mən nazirin əmrini ləğv edə bilmənəm. Ancaq əgər çox belə siz təkid edirsinizsə, bilin ki, sizin hər birinizə bundan da yaxşı iş veriləcəkdir. Əgər istəyirsinizsə, siz bir qrupa kimi bir yerdə işləyərsiniz. Buna da mən baxa bilərəm. Yəni, bu addımı da mən attım. Buna da mən baxa bilərəm. Ona görə mən təklif elədim, gedin bu işləri görəm. Bu tədbirləri görəndən sonra məndə müəyyən qədər rahatlıq əmələ gəldi. Polkovnik Rövşən Cavadov danışıqların nəticələrini belə şərh etdi. Prezident bəyan edib ki, baş verən hadisəni anlaşılmazlıq kimi qiymətləndirir və vəziyyəti tam aydınlaşdırmaq üçün danışıqlar davam etməlidir. Statın sonu. Yaranmış qarşıdurmanın səbəblərini isə Rövşən Cavadov belə aydınlıq gətirdi. Bu da belədir ki, siyasi oyunlar gedir, deməzdim kimin arasında. İndi prezident də gördüyü ki, bu işlərdən xəbəri yoxdur, bunu da anladıqlar, düz söyləmirlər. Özə həqiqətən də o məlumatları düz demirlər buralar. Demək, kimə necə sərifəlisə, helə satdırır. Prezidentlə xüsusi təyinatların görüşündən sonra vəziyyətin hansı istiqamətdə inkişaf edəcəyini Rövşən Cavadov da dəqiq bilmirdi. Hər şey ola bilər, ancaq hər halda ümid edirik ki, yəni o dərəcədə alçalmazlar var insanlar. Və təxribat da olsa hamısına cavab verəcəklər, onsa da cavab verəcəklər, hər hələ çoxdur. Bu da olsa, insan pisliyi də özünü eləyir, yaxşılığı var. Hər bir insan da elədiyi işə görə cavab verməlidir. Ölkə başçısının hadisə ilə bağlı xalqa və amonculara müraciətində güzəşdə yer yox idi. Rövşən Cavadovun haqq ədalətə nail ola bilməyəcəyim həbsxana divarları arasında ölməkdənsə, burada qalıb şərəfli ölmək yaxşıdır deməsi də vəziyyətin tam ciddiliyindən xəbər verildi. Nəhayət atışma başlandı və qurbansız ötüşmədi. Xüsusi təyinatlı polis dəstəsinin ağ bayraq qaldırması da bu atışmanı dayandıra bilmədi. Atışma yalnız Rövşən Cavadovun ölümündən sonra dayandı. Atışmanın digər qurbanı isə Reuters agentliyinin Qafqaz bölgəsi üzrə əməkdaşı Adil Dünyadov oldu. Rəsmi statistikaya görə 1995-ci ilin martın 17-sində Amon qərargahı yaxınlığında başlanan atışmada 22 hərbiçi, 7 mülki şəxs, 1 polis əməkdaşı, 8 xüsusi təyinatlı polis dəstəsinin əməkdaşı öldürülüb. Hadisə nəticəsində 105 nəfər yaralanmışdı. Xüsusi təyinatlı polis dəstəsinin rəhbəri Rövşən Cavadov isə aldığı güllə yarasından Daxili İşlər Nazirliyinin hospitalında vəfat etdi. Həmin hadisələrin iştirakçılarından olan xüsusi təyinatlı polis dəstəsinin komandiri, mərhum Rövşən Cavadovun qardaşı, keçmiş Bakı şəhər Xətai rayonunun prokuroru, hazırda Avstriyada mühacirət həyatı yaşayan Mahir Cavadov hadisələri belə xatırlayır. 16 mart 95-ci il tarixi 16-sı martdır. Mən elini mühasirəyə aldılar. Məxsus polis batalyonu, Heydər Əliyevin qaç kitabında o vərəqə var orada. Neçə kimlər olubdur, o batalyonun tərkibində neçə PTR olub, BRDM olub. Mən də Qagarin körpüsünün deməli, yanındakı 9 mərtəbə evdəyəm, burada mühasirəyə aldılar. Orada o rotaya, həmən o batalyona
Hüseynov, qara polkovnik komandanlıq edirdi. Qara o komandanlıq edirdi və ora banditizmdən İsmail Andoğan vardı, o banditizmin rəisi idi, Ermənistanlı idi. O batalyon tərkibində idi, ama tabi edildi o. Hüseynov tabi olmurdu, o polkovnik, qara polkovnikdə keçmiş Sovet polkovnik. Mən ona xəbər göndərdim ki, Ayşi, sənin əlindən stilə qəpistiyiz araya qansı olsun, can bu işə girişmə. Bu İsmail, həmən o terörizmin əskərləri görürlər ki, bu Fətullah Hüseynov da, Fətullah Hüseynov hərəkət edir, bunlar BTR-dən bizə hücum elədilər. Hücum eləyəndə necə döyüşdə kimdə, biz BTR-i vurdu, BTR-i patladı, onun adamları da orada hamısı yaralandılar, ölən olmuşdu. Qaldılar orada da. Mən gördüm ki, vəziyyət belədir, bunlar hücumu dayandırdılar. Rövşənə zəng elə, Rövşənlə əlaqə yaratdım belə deyə. Rövşənə görürsün mənə 40 nəfər amonçu göndər. Məndə də 39 nəfər, mənlə 40 nəfər. Rövşən 40 nəfər amonçu göndərdi, amonçular gəldilər mənim yanıma. O 40 nəfər. Qalarin körpüsünün yanına gitməyə. Gəlməndən görüşünə keçdilər Əliyevin ordusuna tərəfdən. Xəyanət elədilər bizə. 1995-ci ilin 16-17 mart tarixi heç zaman unudulmayacaq. Ən azından ona görə ki, tarix heç kimi və heç nəyi unutmayacaq.